Cəmaləddin Heydarovun işçisi, jurnalisti ölümlə hədələyir. Böyük Millət Xəbər Portalının rəhbəri, tanınmış QT fəalı Samir Adıgözəlli, Fövqəladə Hallar Nazirliyinin rəhbər işçilərindən biri tərəfindən ölümlə hədələndiyini bildirir. Azinforum az Samir Adıgözəlinin bu xüsusda yazdığı Facebook statusunu təqdim edir. Fövqəladə Hallar Naziri Cənab Kəmaləddin Heydarova müraciət. Hörmətli Nazir, nəzərinizə çatdırmaq istəyirəm ki, sizin rəhbəri olduğunuz qurum barədə sosial şəbəkələrdə yazdığım tənqidi statusun altında Nazirliyinizin sahib Tarverdiyev adlı əməkdaşı məni ən çobud küçə söhüşlərində təhqir edib və sonra öldürəcəyi ilə hədələyib. Cənab Prezident öz çıxışlarında medianın fəaliyyətinə böyük önəm verdiyini dəfələrlə bəyan edib. Jurnalistlərdən, vətəndaş cəmiyyətindən ictimai nəzarətin formalaşmasında fəal olmağı tələb edib. Bu, o anlama gəlir ki, bizim sağlam tənqidlərimizi ölkə rəhbərliyi də təqdir edir. Belə olan təqdirdə sizin əməkdaşlara kim bu haqqı verib ki, jurnalisti təhqir və təhdid etsinlər? Xahiş edirəm ki, əməkdaşınız sahib Tarverdiyevlə bağlı ciddi tədbir görəsiniz. Əks tədqirdə mən hüquqlarımın qorunması üçün hüquq mühafizə və məhkəmə orqanlarına şikayət edəcəm. Qeyd edək ki, yaranmış vəziyyətlə bağlı Azinformazın əməkdaşları Samir Adıgözəlli ilə əlaqə saxlayıb. Samir Adıgözəlli portalımıza açıqlamasında faktın olduğunu təsdiqləyib. Biz bu məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyindən əlaqə saxlayıb, məsələyə aydınlıq gətirmək istiqamətində səylər göstərdik, lakin telefon zənglərimizə cavab verən tapılmadı. Təşəkkür edirik.